mövqeyinə əsasən adı çəkilməməli olan şəhərdə yaşayan qız ayın 28-də sevgilisinə xəyanət etdiyi oğlan ilə olan Səmin fotosunu səhvən öz sevgilisinə göndərib. 17 yaşlı universitet tələbəsi uzun müddətdir ki, bir yerdə olduğu 20 yaşlı sevgilisi ilə mübahisə edib. Oğlan belə münasibətdən yorulduğunu və ayrılmaq istədiyini deyib və qızı tərk edib. Qız nə qədər danışmağa çalışsa da, oğlan qızın cəhdlərinə məhəl qoymayıb, qız sevgilisi ilə küsülü olmasını dəyərləndirərək, oğlan dostlarından biri ilə intim münasibətə girib. Alkoqollu içkinin təsiri altında xəyanət etdiyi yataqdan yad oğlanla fotolarını rəfiqəsinə göndərmək istəyərkən səhvən az əvvəl ayrıldığı sevgilisinə yollayır. Dərhal sonra səhvinin fərqinə varan qız sevgilisinə vəziyyəti izah etməyə çalışsa da, oğlan qıza qulaq asmadan rədd edib. Bunun ardından qızın növbəti addımı daha acınacaqlı olub. O sevgilisinə böyük səhvə yol verdi. Səni sevirəm. Mənə nifrət etdiyini bilmək mənə kifayətdir. Hələlik məni bağışla, mesajını yazaraq intihar edib. Bundan sonra oğlan qıza davamlı zənglər etməyə başlayıb. Cavab ala bilməyən oğlan polisə zəng edib. Polis qızın cəsədini Manchesterdəki kollecin yaxınlığında tapıb.